Salam, yaxşı, siz yaxşı olasınız. Pozitiv kompleksiz, necə kimi? Əsl peşəm bank işçiyəm, bank mütəxəssis. Özüm təhsil almışam, Qazi Universitetini qurtarmışam. Amma yəni öz işimlə işləməmişəm. Əvvəl amma devlət işçisi olmuşam. Mən bu valideynlərimin istəyindən irəli gəldi. Rəhmətli atam dedi ki, mənim olan polis olsun. Düzəltdilər polisi o vaxtı. Yəni bu heç kim bilirdi mən polis olmamı, bilmirdi. Keçmiş polis işçisi olmuşam, xidmətlərim də olub. Yox, və başladım. Elə bil ki, yenidən özüm üçün düzən qurmağa başladım. Da aradım, araşdırdım, axtardım hansı yolla, necə. Və yolumu tapdım. Və o yolla da hələ ki gedirəm inşallah, hər şey öz qaydasındadır. Allah'a şükürlər olsun. Bu yol, belə deyək də, yəni birinci Vinerif'dan başladım. Sonra dostlarım başladı çoxalmağa. Sonra dostları başladım seçməyə. Seçdim. İndi ən ali dostlarım var. Və dostların dəstəyi ilə də ömrümüzə, həyatımızı davam edir. Yəni, biraz pis çıxır. Yəni, dəstək deyəndə ki, yəni, yanımda həyatımda yaxşı dostlarım var, belə deyək. Sevənlərim də var, sevməyənlərim də var. Amma mənim barədə haradasa bir xəbər qoyanda indi özünüz şahidi olasınız. Buradan xahiş edirəm hamınıza ki, kommentləri bağlayın. Söylər, amma bilmirəm mən kimə nə eləmişəm. Şiraslan olurlar da, yəni hərdən qınamıram. Bir də bir məsələ var. Hərdən bir də görürsünüz ki, inan səmimiyyətmə doğrudan deyirəm. Adamı o dərəcəyə çatdırırlar ki, adam istəyir özünə nəsə eləsin, yəni əsəbdən. O yazanlar da ki, yəni təhqir kimi qəbul eləməsinlər. Mən onlara buradan səslənirəm ki, əyyaş və şərəfsiz biriləridir. Pis komment yazan. O pis komment yazan mənə də yazır, xalq qarşısına da yazır, böyünə də yazır. Yəni böyünə kiçiyə hörmət eləməyənlər də onlar mənə belə gəlir. Yox. Mən o damara baxıb qan alarlar deyə belə bir söz var da, bilirsiniz də. Yəni mən 2000-ci ildən yəni mən bütün zarafatlarla, yəni hər bir dostumla da zarafat eləmişəm, tanımışam, tanımamışam. Zarafat eləmə, bilirəm də necə zarafat eləmək lazımdır, altdan çıxmağa bilirəm. Gülməli hesab edirsiniz. Maraqlı sualdır. Gülməli hesab edirsiniz. Mən deyərdim ki, mən həyatda aktyoram da, yəni roldayam. Amma yəni, elə bəzi şeylər var ki, heç onu istəmirəm də çox adam bilsin. Fəqət elə məni gülməli eləyən o mənim özümdə olan sıxıntılardır, özümdə olan problemlərdir, yəni belə deyərdim. Yox, bir vec yaxşı sözdür, rəhmətli babam madərdir ki, nə bala, böyük bir vec olacaq. Babamı yadıma saldım. Yox, heç nə vecimə deyil deyəndə ki, özümü elə aparıram ki, hə, heç nə vecimə deyil. Amma insanım da daş döyür ki, burada ət parçası var, döyülmür, ürəyi var. Tənqid olur, amma ona görə ki, tənqid edirəm. Məsəl üçün, cahilləri ayıldıram. Mən, yəni, ona görə ki, yəni, cəmiyyət qəbul eləmir, bilmirəm niyə. Siz amma indi sizə bir şey deyim, dünya bir vəziyyətdədir, yəni hər şey cılızlığa gedirlər. İstəyir bizim cəmiyyət olsun, istəyir xarici cəmiyyət olsun, hamı cılızlığa gedir. Amma elə belə şeylərə, yəni, o məsəl üçün o boyda xalq artistlərimiz var, populyardır, dünənləri, Vayn Azərbaycana mən gətirmişəm də, düzdür. Yağış yağıb göbələk kimi pırtıyıb çıxıblar, o zəhərli göbələk kimi. Özün hamısının baxış sahibi var, əməlli baş. Niyə? Çünki hamı cılızlığa gedir. Ağır, ciddi mövzular deyərkən, mən bir dənə bir məsələ var, buradan da onu sağlamıram. Mən bir dənə Azərbaycanda bir dənə Vayner var, onu mən doğrudan xətrini çox istəyirəm, özü sevə-sevə də onu izləyirəm. Mənsur. Yox, Mənsur yox, o saqqalı olan adı nədir, yadım, səhv dedim. Alixan, Alixan. Hə, Alixan, həm xətrini çox, bir dənə yanındakı dostu var, yox. Adlarını tam bilmirəm mən. Hə, yəni, və onları izləyirəm. Sevə-sevə izləyirəm, çünki onlarda da tənqid var. Tənqid eləməyə bacarırlar. Məsəl üçün, onların da kommentlərini oxuyuram, onları da söylürlər də, təqqir edirlər də. Hamı təqqir edir. Niyə bilmirəm, niyə bu bizim cəmiyyətdə, yəni bu nə ilə əlaqədərdir bilmirəm. İstəyir yerlərində oturub başlarını salıb aşağı işlərini görmürlər. Bizlə nə işləri var, yəni sual olaraq da. Moskvada yaşayan mənim dostum var, Baxa. Baxanı buradan salamlayıram, zaman dostumu salamlayıram.
Cəmal əmi, mən səni öpürəm, sizi çox istəyirəm. Demək, mənim birinci vayənim onlarla çıxıbdır, Ordubad. Mən bunu kəndim, Ordubadda yaşamam, elə bir video rolikim çıxdı. Ondan sonra, yəni o video rolik çıxan günü doğrudandır, amma bir 10 il bundan qabaq olmuşdu, baxa da bilərsiniz, 11 milyon izləyicisi vardı 10 il bundan qabaq. Hələ onda vayən yox idi, ona görə. Amma indi maşallah çoxalıblar. Yəni yerindən duran, məsəl üçün özün gündəmə gəlmək istəyən, ancaq özün beni də Vine-a çəkir. Vine-lərdən kimləri bəyənmirəm? Çoxunu bəyənmirəm. Elə əksəriyyətini bəyənmirəm. Elə belə bəyəndiklərimin adını çəkdim. Alixan, bir də Alixanın yanındakı o yumru oğlan var. Evet. İskəndər, İsibala. Ha, Rafael oğlu. Rafael. Aysol İskəndər, ha. Ha, Rafael. Buradan Rafael Hacını da salamlayıram. Fenomen oldu, deməzdim. Fenomeni söyməzlər, təqqir eləməzlər. Amma oldu da alındı, alındırdım. Amma deyim ki, sevənlərim də çoxdur. Bir də bir şey var, o kommentdə söyüşləyən var. Heç bəlkə də məni tanımır, komment yazanlar. O məni tanımayan adam da baxır o kommentə, amma həyatda gəlib mənlə o qədər olub belə bir şeylər, məsəl üçün. Münasibətdə olurlar, tanış olurlar, deyirlər, ayda biz sizi başqa cürə fikirləşirdik, amma siz həyatda çox başqa birisiniz. Qabaq verirdim, indi yox, indi blok edirəm. Amma indi Allah'a şükür də, yəni şah qanun deyil, qanun şahdır, Allah'a şükür, işləyimə görə Azərbaycanda bu qanunlar işləyir, işləməyə başlayır, yəni istənilən adamı qanun qarşısına qoymaq olar.